Bakı Kristal Zalında Azərbaycan Milli Elmlər Akademiyasının prezidenti vəzifəsini icra edən akademik Arif Həşimovun sədrliyi ilə AMIA'nın elmi müəssisə və təşkilatlarının Teknofest Azərbaycan Aviasiya Kosmos və Texnologiya Festivalı çərçivəsində keçiriləcək sərgi işləri ilə bağlı tanışlıq olub. Sərgidə AMIA'nın vitse prezidenti akademik Rasim Əliquliyev, AMIA İşlər İdarəsinin müdürü professor Elton Məmmədov, sərgidə iştirakı nəzərdə tutulan elmi müəssisə və təşkilatların rəhbərləri, texnoloji innovativ məhsulların müəllifləri, eləcə də AMIA rəyasət heyəti aparatının informasiya şöbəsinin nümayəndələri iştirak ediblər. AMIA rəhbərliyi festival çərçivəsində keçiriləcək sərgidə akademiya üçün ayrılan xüsusi pavilyona baxış keçirib sərgi haqqında məlumat verib. Bildirilib ki, Teknofest Azərbaycan çərçivəsində keçiriləcək sərgidə AMIA'nın iştirakı ilə bağlı tədbirlər planına uyğun hazırlıq işləri tamamlanmaq üzrədir. Sərgiyə hazırlıq çərçivəsində festivalın məsul qurumları və şəxsləri ilə fəal şəkildə əlavələr qurulub, AMIA'nın sərgidə iştirakı ilə bağlı maddi, texniki və digər tələblər yerinə yetirilib, akademiyanın pavilyonunun elektrik təchizatı sxemi və ümumi konsepsiyasının hazırlanması istiqamətində işlər yekunlaşdırılıb. Məlumat verilib ki, sərgidə AMIA tərəfindən həm fiziki məhsullar, həm də monitorlar vasitəsilə layihələr virtual nümayiş olunacaq. Qeyd olunub ki, sərgi günlərində AMIA'nın qeydiyyatdan keçmiş məhsul şəxslərindən ibarət heyəti iştirak eləyəcək. Tədbirlər planı üzrə icra vəziyyəti monitorinq olunub və rəhbərlik tərəfindən müxtəlif tövsiyə və təkliflər irəli sürülüb. Lamiya Orucova, Ramil Əzizov, Fərid Həşimov.